Qadını da o eləməz, eləmə də Allah haqqı eləməmişəm. And içməyə almışsan. Bax. Otur, hələ arıqlamayıbsan, otur. Yalancı sənə başa daş düşdün. Ay qama, muşluluğumu verin, hər hansı bir dəyəm tac atın. İnstagram açıldı, qədim. Saat 5-də geyib yatasıyam. Cümənimdən bağladım. Saat yarım burada sana onda. Bak geldi. Yalan deme, canım açıldı. Bahar çok sağ ol hayatım, teşekkür ederim. Kim canlı açıp nesip? Bayram. Bayram kimdi? Bayram Nurlu. Nurlu. Canlaşmırdı. Allah kısa niye görürsün? Ay da. Dayı. Çok sağ ol, teşekkür ederim. Lider 990 hamunuşlar, hamımız takip ataq dayımıza. Yaxşı dayıdır, yuxarıdan. Nəsib, 1000 takipçi vırıram 15 manata. Lazım deyil, biz saxta takipçilər istəyəm. Ey, mən 96 oldum özdə. Oyuncu çox ilim qədər, oyuncu yox. Onsuz ki, mən Naxçıvama özüm dostlarımla da gedərəm. Xoş getdin, yolun açıq olsun. Sən tranqlet Nivan mal lazım deyil. Orada Niva yoxdur. Onda Hyundai Santa Fe mal lazım deyil. Evet, o, mən Naxçıvandayım, Naxçıvanda başqa maşın var. Onda at maşının da mal lazım deyil. Niyə Lexus pis deyil ha, brenddir. Mən dostum, Bestuni maşını var. Nə Tuni? Bestuni. O elə maşın markası, yəni birinci dəfədir. Sən yəqin zakata alır. Qaylaqın maşını zato 60.000 manat. Sən Lexusundan baxar. Yəqin zakata alır, bıraxır onu. Xeyr, kitaylar bıraxır. Bestuni maşın yoxdur axı. Var, var. Yaz Google-də bax, Bestuni. Google sözü də yoxdur. Bestuni T99, yaz. Yaz da yaz Google-də. Google, məndə Google yoxdur, Google var məndə. Yaz, Safari-də yaz, yaz, gir, yaz. Nə yazım? Safari'de gir Google'ye, orada da yaz Bestuni T99. Bak ne tarif bahalı maşında, 60.000 manat deyil. Mən dostumun maşının nömrəsi sənə maşınından bahadır. Bu? Az sağ ol, bahalı maşındır. Neçədir ki nömrəsi? 99LY099. Məndəki nömrə ondan bahadır. Deyil, sənin nömrəni də bilirik. Mənim nömrəmi sən görməmsən, axı nətər bilirsən. Görmüşəm. Aç qarını 67 dəfə paylaşsın İnstagramda. Yox, mənim bronda olan nömrəmi sən bilmirsən axı. Bilirəm. Bilmirsən, valla bilmirsən. Onda di. 18011. Ay, yox, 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 kamaz nömrəsidir o, yox, yox, itir anı. Qanıvın qiyməti deyə nəsib. Nəyini? Qanıvın. Mənə qanım ucuzdur. O nömrəni satsam sənə bir dənə maşın alaram. Həqiqətən. Mənə qanım 10 manatdır. Ucuzdur. Satdı nömrəni, insan xarab şeydir. Bəlkə satdım sənə bir dənə maşın alaq. Sat al. Nail, çox sağ ol, təşəkkür edirəm. Ford Fusion al. Ford Fusion yox, Ford Fusion. Ondan. 099-300. Nömrəsi də olsun ki, itiko 77. NB077. Bəh, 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 bəh. Belə evdə işdə salamatçılıqdır, yoxsa? Şükür Allah, yaxşılıq, Allah razı olsun. Səndə nə var mı yox? Yaxşılıq, yaxşılıq. Şükür. Bəlkə 99 NB999 alaq. Pis deyil, ha. Ulaq şit görünür. 77 təzə çıxandı da 77 ulaq qəşəng. 77 NB077. Mən də 77 ZZ 777 fikirləşmişdim sənə. Yüzüzü nədir? Z kimdir? Mən NB deyirəm. Nəsib Bayramov. Nəsib Bayramov. Yaxşı Nəsib. Pulum olanda burada bir dənə də pullu qız var. Nigar Talıbova. Bax, o deyir mən Nəsibə nömrə hədiyyə eləyərəm. Özü maşın alsın. Mən ona nömrə hədiyyə eləyəcəm. Onda ölmək şeyim, ölməni yaz gələr, yonca bitər. Cuma Türkiyədən nə bilim, nələr gətirir, kalpasa gətirir, səsqa gətirir, alır alış-veriş eləyir, paltar pultar, sən o butulkada su mu gətiribsən? Erikli.
Nicar, nəsibə yığışırıq adama 2000 manatdan. Bir dənə çeşqi alırıq. 8000 manatdan. Toq hanı toq? Toq nədir? Maşının adı deyil, sana deyil, toq maşını yaraşırlar. Qulaq az. Çeşqa sürərsən. Bir, iki, üç düzə yox, mən bilmirəm. Yox, avtomat da o da. Ha, bir, bir, iki, üç yox, nəsə. Mexanika, avtomat. Mexanika, ay, sağ ol, dili topuq vurdu. Avtomat deyə yazadı, bildin də hansıdır, avtomat qarabda. Onu bildim, ama... o həflərdir. Ay, sağ ol. Yəni, alsaq çeşqa sürərsən, yoxsa yox? Ha, ni sürmürəm ki? Amma həflər olsun da, mən rəqəmlərdən başım çıxmayın. Hayır, çok sağ ol, teşekkür ederim. Bildim de, nesibe salam de, nesip de sana salam de, sen kimsin? Ben demedim, yalan danışma, kim düzün de? Hak Türkiye'nin arabasıdır, ha, bilirim, kaşın maşındır. Kulağı as, nesip, doğrudan, səhər güya fərqi nədir ki, maşın ayağı bir yerdə. Adı hərdən, ay daha idiko, kabul eləmə, elədi. Eləmiyim? Daş daha, elədin daha, oldu daha, getsin. Ancaq güldən eləyəsiydim. Nədən? Güldən. Gel iptal elə, eləyək. Yo, eləmirəm, eləmirəm, qoy getsin. Yaxşı, hə. Hayda, afrikalarım ki, mən udurlar, ey. Mən tək görürəm. Özür mən sıramayı 96'ya düşmüşdüm, genə qalxdım. Nail, sağ ol, Nail. Nail, yox, ey, Nail, sırnaq düzəltən qız. Nail, Nail, arzum. Nail es deyil. Az, Kalaşnikov, mən bir dənə sıramayı salan, iki də əlim kalplərində at. Nail arzum. Heç bir dəfə görmədim ki, deyəsən bir dur gəl Zaqatalıya, bir çayımızı iç. Ay, bir... keyif olum, sən o gün demədin mi ki, mən Zaqatalıya gələcəm, hələ dedin qalmağa yer, mən dedim sizə ikinizə də yerdən yer açırım, yatarsınız. Nə oldu biz? Hələ sən dedin ki, yox, biz oteldə qalacaq, hələ otel soruşunu. Da, elə, adam, elə laf, ay cümaz, ay cümaz, laf şiddiq kimi çıxır. Özü ağzından çıxarıbdır ki, gələcəm. Mən indi ona deyən deyirdim şey, gəl, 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 nə bax, gəl, deyən şey deyirdim, adam laf şiddiq kimi çıxır da. Heç də şiddiq kimi zat çıxmır, valla, elə qəşək çıxır. Gələsən deyəsən, mən 50 dəfə sənə deyirəm ki, nə vaxt Bakıya gəlsən, nə vaxt Bakıya gəlsən. Sən amma bir dəfə ömründə deməmsən ki, bir keçin gəl, bir keç gəl bu tərəflərə. Sən özüm dedin də gələcəm, mən deməmişəm Bakıya gələcəm deyə, ona görə sən soruşursan. Amma sən deyibsən ki, Türkiyədən gələn kimi gələsiyəm, amma gəlmirsən. Yaxşı, Afriska, yaxşı. Yaxşı, gələcəm. Yenə süddən ağ qaşıq kimi çıxdım. Bəli, mən düzün tərəfindəyəm. Əgər səhvdirsəm, deyərdim ki, idiko düz deyilsən, deməmişim. Amma mən nəyin deyirəm, öz deyibdir də, Afriska şeydir. Nail. Ağzım, sağ ol. Yo, bayaq qalxdıydım, indi gəlmişəm Zaqatalıya evimə. Qalxı getmişdim dostlarımın yanına. Gəldim. Mən də qalyan seçmişdən gəlirəm indi. Çox sağ ol Fərqanə, təşəkkür edirəm. Gördüm ürəyim videonu. Ha, oynayırdım. Az gedin mənə baxın videonu. Arzum hoqqa verir ha bu gün nəsib. Çıqat niyə gəlmir? Vallah mən bilmirəm. Çox sağ ol ay Arzum. Aymış, mənə yaraşmır, yanatarı. Həm də mənə saçım elə örgəşib də ayrılmağa, bilə eləyən kimi öz-özünə ayrılır. Az, mən evlənmirəm, neyimə lazım evlənmirəm, işin dərdim yoxdur, evlənilər görürəm, valla. Evlənilə bugün arvadın dərdini çəkir, sabah uşağın dərdini çəkir, sabah obüsü uşağın dərdini çəkir, obüsü gün kirəyin dərdini çəkir, obüsü gün arvadın ürəyi alça istəyir, obüsü gün uşağın ürəyi marojunu istəyir, itirsən Allah, lazım deyil, suba yormaq yaxşıdır. Arzum, çox sağ ol, Arzum, təşəkkür edirəm, dermatolog, çox sağ ol. Sağ olun, müğənni xanım, siz də tərsiniz. Ay, bunu şirniyyat pişirir. O xoruzun başı çatmır, saat 4-də xoruz banlayar. Onlar mələk görəndə banlayar.